Son vaxtlar COVID-19'a yoluxanların sayı artır. Həkimlər deyirlər ki, xüsusi risk qrupunda olanlar arasında şəkərli diabetdən əziyyət çəkənlər var. Təəssüf ki, şəkərli diabet xəstələrinin sayında hər il artım müşahidə olunur. Bəs nə üçün bu xəstəlikdən əziyyət çəkənlər risk qrupuna daxildir? Mütəxəssis fikirlərə əməkdaşımız Sədaqət Süleymanın reportajında. Müşahidələr göstərir ki, dünyanı bürüyən COVID-19'a yoluxanların, eləcə də dünyasını dəyişənlərin əksəriyyəti həm də xroniki xəstəliyi olan şəxslərdir. Bir çox xəstəliklərin yaranmasında katalizator rolunu oynayan şəkərli diabet xəstələri məhz bu baxımdan COVID-19'a yoluxmada xüsusi risk qrupuna daxil hesab edilirlər. Bəs bu xəstəlikdən əziyyət çəkən insanlar nəyə diqqət etməlidir? COVID-19 pandemiyası həm genetik, həm də ətraf mühitin təsirinə məruz qalan metabolik xəstəlik olan diabet üçün risk daşıyır. Həkimlər deyirlər ki, bu dönəmdə aktiv həyat tərzi bir qədər məhdudlaşdığından xəstələr üçün risk bir qədər də artır. Diqqət yetirilməli məqamlardan biri də bu qrupdan olan insanların qidalanmasıdır. Diabet xəstələrində immunitet zəif olduğundan bu sistemi gücləndirən qidalardan istifadə məsləhətdir. Lakin qidalanma balanslı şəkildə aparılmalıdır. Buna həmçinin birinci, ikinci tip diabet xəstələri də aiddir. Xüsusən tam taxıllı qidalara və lifli qidalara üstünlük vermək lazımdır. Meyvə şirələrindən məlum olduğu kimi onların su kütləsi nisbətən çox, şəkəri çox və lifli hissəsi daha azdır. Buna əsasən şəkərli sulardan da uzaq qaçınmaq lazımdır və onun əvəzində nisbətən limitli şəkildə meyvələrdən istifadə edə bilərlər. Mütəxəssislərin sözlərinə görə şəkər xəstələri əsasən karbohidratlardan və şəkərli qidalardan uzaq durmalıdırlar. Həmçinin tərkibində şəkəri olan sulardan, əvəzində lifli qidalara üstünlük vermək lazımdır. Qərzəkli meyvələrdən də istifadə məsləhətdir. Darçınlı su vasitəsilə də insulini stabil saxlamaq mümkündür. Bəs nə üçün şəkər xəstələri risk qrupuna daxildir? Ona görə ki, diabet insanın damar sistemini daha tez sıradan çıxaran xəstəlikdir. Şəkər xəstəsi birinci şəkəri qlikemiyanın normada saxlamalıdır. Şəkərin normada saxlamaq üçün müəyyən dərman vasitələrindən, yəni şəkər endirici dərmanlar və yaxud insulinə istifadə etməlidir. İkinci pəhrizdir sözsüz. Tendensiya getdikcə artmalıdır. Tək bizdə yox, bütün dünyada. Onu da deyək ki, bugün Azərbaycanda 265 minə yaxın şəkərli diabet xəstəsi var. Dünyada hər 10 saniyədən bir, 2 adama şəkərli diabet diaqnozu qoyulur. Bir adam isə bu xəstəliyin fəsadlarından dünyasını dəyişir. Bir sözlə, şəkərli diabet ölüm səbəbləri arasında 3-cü yeri tutur. Dünya Səhiyyə Təşkilatının proqnozlarına görə diabetdən əziyyət çəkənlərin sayı 2040-cı ildə 642 milyon nəfərə çata bilər. Sədaqət Süleyman, Tofiq Ağayev, Fəzail Kəmalov, Xəbərlər.